Ümumi olarak maşının bez klasika sayılır, onu qeyd edək. Tavanı çox geçen səri gəldi, gördük. Kəsək maşın haqda son olarak məlumatlara. Maşının ili 2015 oldu. Alış 2016'dır. Bizi burada Mamorul qarşılayır, geçen ələ yatımlı. Ümumi olarak deyə bilərəm ki, maşının bez klasika sayılır. Nəyə görə? Çünkü ancaq maşının sol burun tərəfində sok klasika olub. Başqa heç nə, yəni udar vuruq, ciddi bir problemlə söhbət gedə bilməz qətiyyən. Təkərlərin 4-ü təzədir. Maşında 4 ədəd Pioneer Chrome kolonka var. Magnetofon tam olaraq adını bilmirəm, amma normal magnetofon yəni, onu qeyd edək. Daha sonra güzgülər və şişə qaldıranlar hamısı burada elektron qaydada istifadə olunur. Daha sonra maşında kondisioner var, iştəkdir. Maşın sahibi qeyd etdi ki, maşını BMW, Mercedes və Opel ilə barter edər. Ancaq başa-baş şərtiyle və yaxud da dəyərindən biraz ucuz olan maşınlarla. Maşının qiyməti 13.100 manata sizlərə təklif olunur. Maşın şəhərdə bayımla olur. Baxmaq istəyənlər İsabə ilə əlaqə saxlaya bilər. 055-453-62-96 zəng vurun və yaxud da WhatsApp-da əlaqə saxlayın.